Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördü. 25 aprel 2026-cı il. Buyurun, baxın əzizləyicilər. İki baş İvanovka cinsindən olan İvanovka yanı balalı mallarda hər ikisi dişi bala ilandır. Gördüyünüz bu malların cüt qiymətin, kom qiyməti mal sahibi 7000 manata deyir. Real acı olsa, təbii ki, aşağı yeri var. Deməli, gördüyünüz bu birinci mal İvanovka cinsindəndir. Mal sahibi deyir, təzə doğub, altında dişi balası var. Yəni dişi bala ilandır. Gün ərzində səhər axşam keyvniyə mal sahib deyir 15-16 litr arası süd verir. Mal sahib deyir kim istəsə əlaqə saxlasın, gəlsin, yoxlasın, fağırına, sakinə baxsın, sonra alsın. Buyurun, baxın əzizləyicilər. Təzə qrup açmışam, kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu ikinci mal isə, bu da İvanovka cinsindəndir. Yəni İvanovka mələzidir. Birinci qarına təzə doğub, altında öz cinsindən olan maşallah olsun super dişi balası var. Mal sahibi deyir, bu da sakit maldır, fağır maldır. Gün ərzində səhər axşam keyvniyə 7-8 litr arası süd verir. Gördüyünüz bu İvanovka cinsindən olan iki başın kom qiymətin 7000 manata deyir mal sahibi, aşağı yeri var.